Michigan bundan qabaq mətbuatda jurnalist Anar Həsənovun Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlundan üzr istəyəcəyi xəbəri yayıldı. Təbii ki, Anar bu şayələrə biganə qalmadı və kanalımıza məsələ ilə bağlı açıqlama verdi. Polad Bülbüloğlundan üzr istəməyə hazırlaşmıram. Bu fikirdə olmamışam, deyiləm və belə bir niyyətim də gələcəkdə də olmayacaq. Üzrü bir qayda olaraq səhv olan insanlar edir ki, baş verən hadisələr kontekstində mən özümü səhv olan insanlar sırasına şamil etmirəm. Dövlətimizin Qarabağ mövzusunda ədalətli beynəlxalq hüquq əsaslanan mövqeyindən, Azərbaycan ordusunun aprel döyüşlərindəki qələbəsindən ilhamlanıb Rusiya Xarici İşlər Nazirinə sual ünvanlamışam. Əminəm ki, xarici siyasətimizin dönməz və prinsipial mövqeyindən, müzəffər ordumuzun yeni qələbələrindən sonra Azərbaycanın haqq səsi ən mötəbər dairələrdə eşidiləcək və ədalət bərqərar olacaq. Xatırladaq ki, Lider televiziyasının keçmiş müxbiri Anar Həsənov Rusiya Xarici İşlər Naziri Sergey Lavrova Dağlıq Qarabağdakı situasiya ilə bağlı cəsarətli sual ünvanlamış və bu səbəbdən işinə son verilmişdi. Jurnalistin Rusiyadakı fəaliyyətinə xitam verilməsi barədə məsələ şəxsən Polad Bülbüloğlunun özü tərəfindən qaldırılıb. Səfir həm Anar Həsənovun verdiyi sualı, həm də Lavrovun qaytardığı cavabı ölkələr arasındakı münasibətlərə xələl gətirdiyini hesab edib. Polad Bülbüloğlu jurnalistin verdiyi sualı təxribat olaraq qiymətləndirib.